Məhəmməd Cəfər Məhəmmədi kimi bir qondarma şəxsdən soruşmalıyıq ki, Azərbaycanın milli sərvətlərini talayan kimdir? Qaçaqçı kimdir? Qaçaqçı istehmarçı fars hakimiyyətidir ki, Azərbaycan millətinin milli mənafeyini, milli sərvətlərini talayır. Nədən Azərbaycan millətini öz torpağına naməhrəm bilib və qaçaqçı adlandırırsan və istehmarçı fars hakimiyyətini, çinliləri, rusları məhrəm bilib, yoldaş bilirsən? Bura Vərzğanın Məzrə kəndinin qızıl mədənidir ki, çinlilər əli ilə talanır. Bu kəndin əhli zülmün qarşısında boyun əydilər və yenə də zülmlə yaşayırlar. Amma Əndircan əhlinə fəxr etməlidir ki, yırtıcı fars hakimiyyətinin qarşısında dayanıb, zülmə baş əyməyib günə çıxdılar. Azərbaycan torpağı Azərbaycan millətinin ana torpağıdır və halal haqqıdır. Bu arada fars hakimiyyəti, ruslar, çinlilər qaçaqçıdır ki, Azərbaycan millətinin yüzlərcə yeraltı sərvətlərini talayırlar.